الأصل الأول، السؤال الأول الذي تسأل عنه في قبرك، من ربك؟ Qəbirdə insan ilk soruşulacağı sual odur ki, Rəbbin kimdir? تقول ربي الله. Deyirsən ki, Rəbbim Allahdır. الذي رباني أي خلقني ورزقني. هذا تربية يقوم بها البدن الظاهر. Deyir, cavab verirsən ki, o Rəbbim Allahdır ki, o məni tərbiyə etdi, yəni məni yaradı və mənə ruzi verdi. Hansı ki, bu zahirdə olan tərbiyə sayılır. Nəam. Və tərbiyə lilbatin bi anna Allah subhanahu wa ta'ala anzala al-kutub və arsala al-anbiya və rusul alayhim as-salatu was-salam. İkincisi batində olan tərbiyədir ki, Allah azza və cəllə bizlərə peyğəmbərlər göndərir və bizlərə kitablar nazil edib. إذا كان الله سبحانه وتعالى هو الخالق والرازق، لا خالق إلا الله ولا رازق إلا الله، لابد أن يكون هو المستحق للعبادة ولا يعبد غير الله سبحانه وتعالى. Əgər biz etiqad ediriksə, yaradan da tək Allahdır, ruzi verən də tək Allahdır, o zaman bilməliyik ki, ibadətə tək layiq olan da Allah Azza ve Celle'dir. لهذا لا يمكن أن نصرف شيئا من العبادة لغير الله. Ona görə də ibadətin hər hansı bir növünü, hər hansı bir hissəsini belə Allahdan başqasına çevirmək olmaz. Mən yasrif şeyən minə ibadə qayri lafə, o müşrik kafir, nəsələf əssəlam. Amma kim ibadətin hər hansı bir növünü Allahdan başqasına aid edərsə, Allahdan başqasına çevirərsə, artıq o müşrik və kafir olur. Həl mə'nə həzə ənnənə nükəffir ənnəs? Lə, nəhnu nəhzər, nətəalləm hətta nəhzər və nuhəzzir qayrana. Bu o deməkdir ki, biz insanları təkvir edirik. Xeyr, bu o demək deyil. Biz bundan məqsədimiz ki, həm özümüz bu şirkdən uzaq olaq, həm də insanları bu şirkdən çəkindirmiş olaq. Nəam, el-hukum al-əşxas, fulan kafir, fulan mübtədi, həzə leysə lənə, həzə likibar uləmə, lil-qıda, əş-şəriyyin, və Allahu ələm. İnsanlara müşrik və kafir hökmü vermək, bu bizim işimiz deyil və bu böyük alimlərin və eyni zamanda qazilərin işidir, düzünü Allah bilir.